Başlayaq. Deməli, ədədi ardıcıllığın limitində, bax bu mövzuda, n yaxınlaşır sonsuzluğa. Bax, bunu yadda saxlayın. Deməli, ardıcıllığın limitində n sonsuzluğa yaxınlaşır. Burada qayda nədir? 1 bölək n 0 deməkdir. Tutaq ki, hə, n kvadratı yenə 0-dır. Tutaq ki, burada 1-in yerində istənilən ədəd olsun. N yenə 0-dır. Tutaq ki, olsun 8 bölünsün n-in kvadratı 0-dır. 23 bölünsün n kubu yenə də 0-dır. Bax, bu qaydaları yazın, götürün. Hansı şərt daxilində n sonsuzluğa yaxınlaşanda? Bildiniz. İndi gəlin topludan nümunə göstərin bir dənə. Bir də ki, tutaq ki, belə bir şey də olsa 0-a bərabər olur. İndi o nümunə göstərməyim. Hələ ki, gəlin bu dediyimə aid nümunə göstərim, ondan sonra onu deyərəm. Hə, trigonometriya ilə düşəndə biraz çətin olur. Trigonometriya ilə düşsə, gərək orada düsturu biləsən, nə tətbiq eləmək lazımdır, onu biləsən. Bax, baxırıq topludan 20-ci suala. Bax, indi bu qaydanı tətbiq eləyək. 2020. Bax, burada nə edirsiniz? Hər bir həddi n-in ən böyük dərəcəsi nədirsə ona bölürsən. Burada n-in elə ən böyük dərəcəsi n-dir də. Hər bir həddi n-ə bölürsən. 2020 böl n, n böl n, hər bir həddi n-ə bölürük. Əgər burada n kvadrat olsaydı, onda hər tərəfi n kvadratına bölərdik. 2020 bölək n. İndi deyin görün bunu nətər hesablayırıq? Səhifə 121-dir. Səhifə 121. 2020 0 eləyir. Baxın, qaydadır. Yenə 1 üstə gələk 0. Cavab olur 1. Deməli, burada cavab A bəndidir 20-ci sualda. Aydındır. Sonra burada gəlin baxaq. Deməli, 12-ci suala gəlin baxaq. 12-ci sualda limit n yaxınlaşır sonsuzluğa. Bax, qayda nədir? N sonsuzluğa yaxınlaşanda deməli, hər bir həddi həmən misaldakı n-in ən böyük dərəcəsi nədirsə ona bölmək lazımdır. 3 çıxaq 5 bölək 2. Baxın, indi burada nə etmək lazımdır? Bu biraz bayaqkindən fərqlidir. Burada nə edək indi? Baxın. Burada gəlin ortaq məxrəc gətirək. Ortaq məxrəc. Olacaq 2n, 6n çıx 5. İndi bu misalda n-in ən böyük dərəcəsi nədir? N-in ən böyük dərəcəsi elə n-dir də burada. Ona görə 6n böl n, 5 böl n, 2n böl n. İndi gəlin hesablayaq. Olacaq nə? Deməli 6 çıx 0, burada da 2. Cavab oldu nə? 3. Oğlum kodunu alın da nə futbolu? Belə. 12-ci sualın da cavabı budur. Sonra indi gəlin köklə olana baxaq. Köklərdə biraz fərqlidir. Məsəl üçün, baxaq, elə birinci suala baxaq. İstədim 16-nı yazam. Bir daha mürəkkəbdir 16. Səhifə 121. Ədədi ardıcıllığın limiti. N yaxınlaşır sonsuzluğa. İndi köklə olanın qaydasını da deyəcəm. Kodunu alın da nə biraz? Əgər kökdürsə, köklü ifadə verilibsə, burada nə etmək lazımdır? Baxın,
Burada deməli kökün altındakı ifadəni bölmək lazımdır n kvadratına. Kökün altındakı ifadəni 45 n'dir. Yo, 45 n kvadratıdır. Bir dəqiqə onu düzəldim. Hə, belədir. Baxın, kökün altını n kvadratına bölürük. Sonra burada yenə kökün altın 45 n kvadratı böl n kvadratı çıx n kvadratı. Burada üstə gələkdir. Sonra bax burada bir dənə qayda odur ki, kökün altın n kvadratına bölmüşük. Elə bir kökdən n kvadratından n çıxır da, bunu n-ə bölürük. Baxın, kökün altın ən böyük dərəcəyə bölürsən, n kvadratına bölmüsünüzsə, kökdən kənarda olanı n-ə bölün. Əslində cavabda elə bir fərq eləməyəcək. Deməli 45, daha doğrusu burada 5 n kubuna, yox n kubuna bölürük. İndi varsa elə bir şey deyərsən. Kökün altın yox. Kökün altın nədirsə, məsələn n kubu varsa n kubuna bölmək lazımdır. İndi o misallarda, o tip misallarda bir dənə qoy bunu yazım, bitirim deyəcəm orada nətər olur. Deməli 45 çıx 0 bu hissələrdə 0 olur da. Baxın, kök altında 5, kök altında 45. Bu da olacaq nə? Deməli, eyni kökdə yazsaq 5-də 5 bərabərdir. 9-da 1, ondan da nə çıxır? 3-də 1. Sən demək istəyirsən ki, tutaq ki, burada n kubu var. Belə bir şey. Burada kub olur. Əgər belə versə, burada kub yazılır. Onda n kubuna bölürsən, kənarda qalanı n-ə bölürsən. Kənarda qalanı n-ə bölürsən. Hə. Elə bir kökdən çıxarırsan da nəyə bölmüsənsə. Bu belə. Sonra gəlin burada baxaq. 5-ci suala baxaq. 5-ci sual. Hə, bir də onu deyim ki, bir də sizə nəyi deyim? Bu mövzuda qayda nədir? Bu mövzuda mütləq sürətdə olmalıdır, məxrəc də olmalıdır, kəsr formasında olmalıdır. Əgər kəsr formasında olmasa, məsəl üçün necə? Bir dəqiqə, baxaq 36-cı suala. Bunu 5-i izah eləyərəm. Gəlin 36-ya baxaq. Bax, bu da qaydadır. Baxın, 36-da görürsüz kəsr formasında deyil. 36-da kəsr formasında deyil. Onda nə etmək lazımdır? Mütləq n sonsuzluğa yaxınlaşırsa, ədədi ardıcıllığın limitində kəsr formasında olmalıdır. Limit n yaxınlaşır sonsuzluğa. Burada götürüb n-ə, n kvadratına bölməyin. 4n kvadratı üstə gələk n çıx 2n. Burada bunu mütləq kəsr kimi yazmaq lazımdır. Da götürüm kökün altı n kvadratına bölüm, kənardakın da n-ə bölüm yox. Bunu nə etmək lazımdır? Bunu qoşmasına vurmaq lazımdır. Belə olanda mütləq qoşmasına vurmaq lazımdır. Bunun qoşması nə olacaq? Gəlin bu qalsın, bərabər qoyum yazım da, belə düzgün olmur. Hə. Qoşması, limit, n yaxınlaşır sonsuzluğa.
Deməli 4n kvadratı üstə gələk n kök altında deməli yox kök burada bitir. Bir dəqiqə. Hə, deməli 4n kvadratı çıx 2n. Qoşması nədir bunun? 4n kvadratı üstə gələk n, qoşması üstə gələk 2n-dir. Hə, hər tərəfi qoşmasına vurmaq lazımdır. Hər tərəfi qoşmasına vurmaq lazımdır. Deməli, bir dəqiqə bunu bu tərəfə çəkək. Hə, deməli, burada da olacaq 4n kvadratı üstə gələk n, üstə gələk 2n. Bir dənə baxın, hər tərəfi qoşmasına vurdum. Yəni, plusuna vurdum. Aydındır. İndi gəlin davamını yazaq. Ekran yaxşı görsənir sizdə. En yaxınlaşır sonsuzluğa. Baxın, bu ifadə var, sürətdəki ifadə. Bu müxtəsərdir də. Elə müxtəsərdir. Deməli, kök altında 4n kvadratı üstə gələk n-in kvadratı nə eləyəcək? 4n kvadratı üstə gələk n. Çıxaq 2-nin də kvadratı 4n kvadratı. Görün, aydındır bu yazdığım. Bu yazdığım aydındır, görün. Ha, sən söz bura düşür axı. Ay bala. Hə, sonra aşağı da olduğu kimi qalacaq. Bir dəqiqə, aşağı olduğu kimi qalacaq. 4n kvadratı üstə gələk n, üstə gələk 2n. Burada 4n kvadratları gedir, qalır n. Limit n yaxınlaşır sonsuzluğa. Deməli, məxrəc də olduğu kimi qalır. Aha, məxrəc də olduğu kimi qalır. Bunu hesablamağı da bilirsiniz. Hə, bayaqki qaydadır. Eynən bayaqki qaydadır. Bir dəqiqə. Deməli, kökün altın 4n kvadratı bölürük n kvadratına. N kvadratı. Kənardakını da deməli 2n-i n-ə bölürük. Sonra yuxarıdakını da n-ə bölürük. Deməli, görək nə alınacaq burada? 1. Deməli, burada bunlar gedir. Bu da 0-a gedəcək. Sonra 4 qalır, 4 qalır. Cavab olur 4də 1. Cavab 4də 1-dir 36-cı sualda. Deməli, cavab burada Y variantı. Hə, bir dənə trigonometriya ilə olanlar o da funksiyanın limitindədir. Ardıcıllığın limitində funksiya, deməli, trigonometriya yoxdur. Ədədi ardıcıllığın limitidir bu. Nə vaxt bu tətbiq olunur? En sonsuzluğa yaxınlaşanda, qayda en sonsuzluğa yaxınlaşanda. Sonra 1 böl n-dir, 0-dır, digərlər əvvəl yazdıqlarım da 0-dır. Bir də burada mütləq sürət məxrəc olmalıdır. Yoxdursa qoşmasına vurub yaratmaq lazımdır. Aydındır. Deməli, bu da belə, bu qaydanı da dedik. Burada bir dənə də qayda var. Gəlin, 35-ci sualdadır. Sonra qayıdıb yazacağım. 5-ci sualı da yazacağım. Bununla da bitdi qaydalar. Deməli, 35-ci sualda qaydadır. Deməli, burada nə etmək lazımdır 35-ci sualda? Əvvəlcə verilənləri yazaq. Bu da qaydadır. Limit. Hə, yerinə qoyuruq. Yəni, bu da qaydadır. 1-dir. Limit. En yaxınlaşır sonsuzluğa. Deməli, bir dənə vaxta baxın. Görün, yarım saatdır mən atdığım linki. Limit. Limit. En yaxınlaşır sonsuzluğa. 2xn. Hə, yaxşı, deyərsiniz mən, deyərsiniz. Belə. Baxın, bunu nətər yazmaq olar? Bu qayda bax belədir. Qayda var ki, burada bu qaydadır. En yaxınlaşır sonsuzluğa. Ayrı-ayrı yazmaq olar. Ayrı-ayrı yazmaq olar. En yaxınlaşır sonsuzluğa. 4yn. Gəlin qoyaq yerinə. Deməli,
Burada deyəsən, hə, burada xn-dir. Bunu yazmamışam. Hə, elə bil ayrı-ayrı da vurub açırsan da. Necə ki, tutaq ki, belə bir şey, yəni ifadəni necə yazırdıq? AB üstə gələk AC. Hə, bunun kimi bir şeydir. 4, y-də 3-dür. Cavab olacaq 12. Bu da eləyəcək 14. Cavab burada 14-dür. Bir dəqiqə yaxşı yaza bilmədim. Loqaritma indi bunu öyrəndikdə hələ bunun ikinci başlığı da var. Funksiyanın limiti də var. O tamam başqadır. Sən yazdığın, hə, orada da yerinə qoyursan, orada da 1-2 dənə qayda var. Burada bu başlıqda trigonometriya ilə əlaqəli sual yoxdur. Bunu bildiniz, lap yaxşı. Yox, burada məsəl üçün demədiyim 1-2 sual növü də var ki, onu da deyəcəm. İndi bu başlıqdan düşsə, bu rahatdır da, nisbətən rahatdır. Deməli, 5-ci sualda limit n yaxınlaşır sonsuzluğa 5-də 1 üzəri n, sonra üstünə gələk 6n kök altında 4n kvadratı çıx 5. İndi gəlin bunu hesablayaq. İndi burada fikriniz nədir? Neyniyək burada? Bayaq mən yazmışdım, əgər yadınızda qalıbsa, bayaq yazdım. Tutaq ki, bax, 1 bölünsün 3 üstü n 0-dır. Sonra, məsəl üçün, 6 bölünsün 5 üstü n yenə də 0-dır. İndi burada limit n yaxınlaşır sonsuzluğa. Biz 1 üstü n elə nədir? 1-də. Ona görə bunu yazıram. 1 bölək 5 üstü n. Yazmaq olar da bu şəkildə bunu. Sonra davamında da 6n kök altında 4n kvadrat. Hə, ondan sonra baxın, bax bu var, bu 0-dır. Bu 0-dır. Ondan sonra bu iki ifadə var. Hə, ikinci ifadə bayaq yazdığımız qaydadır da. 6. Aha. Hə, o da eləyəcək 1 tam. Hə, 1 tam onda 5 eləyir də cavab. Elə. 2 çıxır da. Kök altında 4-dən 2 çıxır. 1 tam onda 5 eləmir. 3 niyə ki? Baxaq. Deməli, 6n böl n. Sonra 4n kvadratı böl n kvadratı. 5 böl n kvadratı. Bu eləyəcək 6. Bu da eləyəcək 4 çıx 0. Elə 6, 4-dən də 2 çıxır da. 1 tam onda 5. Daha doğrusu 3. 3. Cavab 3-dür. Hə, cavab 3-dür. Bu da belə. Sonra indi gəlin 5-ci suala qayıdaq. 5-i də izah eləyim. Bununla da bu başlıq bitdi. Qırx 7-də. Orada bilirsiniz 47-də nə edəsiniz? 47-də, hə, bu biraz başqa cürdür. Buna baxaq. N yaxınlaşır sonsuzluğa. 2 üstü n çıx 3. Sonra 4 vurulsun 2 üstü n çıx 1. Burada nə edirik? Hər tərəfi bayaqki n-ə bölürdük. Burada da 2 üstü. Elə bil ki, bax, 2 üstü n elə n kimi fikirləşək. Tutaq ki, 7 üstü n elə n kimi fikirləşək. Hər tərəfi 2 üstü n-ə bölürəm. Hər tərəfi 2 üstü n-ə bölürəm. 4 vurulsun 2 üstü n bölünsün 2 üstü n. 2 üstü n. Baxın, yəni buranı silək. Yəni, əgər üzərində n olarsa, yəni hər tərəfi həmən, yəni nə verilibsə ona bölmək lazımdır. Burada da cavab olacaq, deməli, hə, 0 eləyir də, bayaq onu da dedim. Tutaq ki, 7 üstü 10 üstü n. Demədim, buna bir dənə n kimi baxın. N kimi baxın, o da 0-dır.
Sonra burada da bunlar getdi. 4. Vəssalam. Cavab 4-də 1 olacaq burada da. Belə. İndi baxaq 5-ə. İndi sizə bir şey deyim. 5-ci sual silsilə ilə bağlı bir sualdır əslində. Bir dənə onu yazmamışdan əlavə 1 üzərinə gələk 2, üzərinə gələk 3, üzərinə gələk n. Baxın. Bunu biz necə yaza bilərik? İndi bu nöqtələrin yerində nə olmalıdır? Bu silsilədir. Özdə ədədi silsilədir. Ədədi silsilədir də. Elə bil ki 1, 2, 3, n. Elə. Amma burada cəmdir. Cəm. Ədədi silsilənin cəm düsturudur. Bildiniz. Burada deyin görün, ayən nəyə bərabərdir? Ədədi silsilədə. Axı biz sonuncu həddi bilmirik ki. Ayın bərabərdir, qayda var idi. A1 n-1'dir. Yadınızdadır bu qayda. İndi buradan yo. Ayının düsturu var ədədi silsilədə. Məsələn, burada n-ci hədd nədir? Məsələn, A1 burada 1'dir. N-1. D nədir burada? Silsilə fərqi də 1'dir də. Axı 1 artır. Ona görə baxın, 1 üzərinə gələk n çıx 1. Baxın, elə sonuncu həddə ayın, n-ci həddə elə n-ə bərabərdir. İndi gəlin, ədədi silsilənin cəmdir. Çünki bu cəmdir. Bu ifadə cəmdir. Niyə mən bunu ədədi silsilə ilə yazıram? Çünki nöqtələrin yerini bilmirəm. Bu ədədi silsilədir, cəm formasındadır. Ona görə SN-in düsturunu yazıram. SN A1 üstə gələk AN bölü 2 vur N. Belə deyil düstur. Məsəl üçün, mən S5-i yazsam nətər yazırdım? A1 üstə gələk A5 bölü 2 vur 5. Belə deyil qayda. İndi burada da N-lə olduğuna görə mən bilmirəm axı neçənci həddin cəmidir bu. Neçə həddin cəmidir. Ona görə bax belə yazdım. İndi gəlin bu S5-i yazdım ki, başa düşəsiz. S5-i yazdım ki, başa düşəsiz. Bir dənə deməli yazaq. İndi SN bərabərdir. A1 nədir burada? 1. AN nədir? AN-i nə tapdıq? N bölü 2 vur N. Burada da n-i gəlin yuxarı vuraq. N kvadratı bölü 2. Vəssalam. Deməli, bu ifadənin yerinə bax bunu yazmaq olar. Bildiniz, bu ifadənin yerinə bunu yaza bilərik. Bunu da gəlin nətər yazaq? Necə? Yo. Bax, ifadəmiz oldu bu. Aydındır. İndi gəlin qaydaq misala. Mən hələ ki yazdığım, deməli nə idi? Sürət idi. İndi misalı köçürdürəm. Hə. Qayda nədir? En sonsuzluğa yaxınlaşırsa. Deməli, yazıram 0,5 n 0,5 n kvadratı, məxrəcdə də n kvadratı 4n üzərinə gələk 3. Bunun da qaydası nədir? Hər tərəfi n-in ən böyük dərəcəsinə bölürük. Burada da n-in ən böyük dərəcəsi kvadratdır. 0,5 n-i bölürük n kvadratına. 0,5 n kvadratın bölürük n kvadratına. N kvadratın bölürük n kvadratına. Sonra burada da 4n bölünsün n kvadratı. Yenə də 3 bölünsün n kvadratı. Yəni bu cür həll olur. Burada da baxaq. Baxın, bura 0-a getdi. Burada bunlar getdi, qaldı 0,5. Deməli, bu oldu 1. Deməli, bu da oldu 0. Bu da 0 oldu. Aha, belə. Deməli, cavab oldu 0,5. Yəni, burada sürət sırf ədədi silsilədir. Ədədi silsilənin cəm düsturudur. Ədədi silsilənin cəm düsturunu yazdıq.
Bu hissə əslində bura gəlmək asandır da. Bura gəlmək deyəndə, yəni bu hissəni həll eləmək asandır. Bura gələnə qədər biraz çətindir. Yəni bax, bir dəqiqə. Rəngi dəyişim. Bax, bu dairəyə aldığım ədədi silsilədir. Özü də plus olduğuna görə ədədi silsilənin cəm düsturudur. Biz sonuncu həddi bilmədiyimizə görə neçə həddin cəmidir bilmirəm. Ona görə SN-i yazdıq. SN-in düsturu A1 üstə gələk AN bölək 2 vuraq N-dir. A1 1-dir. AN N-dir. Baxın, sonuncu hədd N-dir. Yazdıq burada. Sonra da yəni neçə dənə həddi onu da bilmirik də. Ona görə N-ə vurduq. Aldıq bu ifadəni. Aydındır bu da. Burada qayda odur ki, məxrəc sıfıra bərabər olmamalıdır. Bir də burada limit x-dır, n-dir, fərqi yoxdur. Hər hansı bir ədədə yaxınlaşmalıdır. Yəni qayda budur ki, deməli x hər hansı bir ədədə yaxınlaşmalıdır. Məsəl üçün, birinci sualda limit x yaxınlaşır 5-ə, x kvadratı çıx 25. Baxın, burada aparıb x-in yerinə 5 qoyanda, 5-in kvadratı çıx 25. Baxın, məxrəc nə oldu? 0. Yəni, bu ola bilməz. Məxrəc 0 olmamalıdır. Ona görə də vuruqlarını ayırmaq lazımdır. Mütləq vuruqları ayırmaq lazımdır ki, məxrəc 0-a bərabər olmasın. Limit x yaxınlaşır 5-ə, x minus 5, x çıx 5, x üstə gələk 5. X kvadratı çıxılsın 25-i müxtəsər vurma düsturuda kvadratlar fərqidir. Bu şəkildə yazdıq. Burada baxın, bunlar ixtisar getdi. Limit x yaxınlaşır 5-ə, 1 bölək x üstə gələk 5. İndi gəlin yerinə qoyaq. Nə vaxt ki yerinə qoyuruq, orada məxrəc 0-a bərabər olmur. Cavab olur 1/10. Baxın. Deməli, yox, 0 olmamalıdır da, məxrəc 0 olmamalıdır. Məxrəc 0 ola bilməz. Yəni 0 olmamalıdır. Yox. 0 böl 0 elə 0-a bərabərdir. Amma burada 0 bölünsün 0, yəni 0-a bölə bilmirik. Yəni o qayda olmur. Yəni 0-a bölə bilmədiyimizə görə, yəni 0 bölək 0 da olmur. Bu da qeyri-müəyyən haldır. Hə, indi baxaq, deməli, məsəl üçün, burada 5-ci suala baxaq. 5-ci sualda limit x yaxınlaşır 2-yə. 3x kvadratı çıx 2x. Baxın, heç nə, burada gətirib yerinə qoymaq lazımdır. X yaxınlaşır 2-yə. 3 vurulsun 2-nin kvadratı çıxaq. 2 vurulsun 2. Deməli, 4, 4-ü 9-a, 4-ü 3-ə vuranda 12, 12-dən də 4 çıxırıq. Bu da eləyir 8. Cavab 8-dir. Yəni, burada məxrəc olmadığına görə, yəni yerinə qoymaq olar. Yerinə qoymaq olar. Məsəl üçün, 6-cı sualda limit x yaxınlaşır. Hə, məxrəc olması olar. Məxrəc olmasa da olar. Məxrəc olmayanda elə bəs onu mən niyə görə yazdım ki, n sonsuzluğa yaxınlaşanda məxrəc olmalıdır. Bir də n-in ən böyük dərəcəsinə bölürsən. Amma burada funksiyanın limitində yerinə qoymaqdır. Burada da yerinə qoyanda, yəni kəsr formasında olmaya da bilər. Kəsr formasında olmayanda elə yerinə qoy, kəsr formasında olanda da məxrəc 0 olmasın. Əgər məxrəc 0 olmursa, elə qoy yerinə hesabla. Yox, məxrəc 0 olursa, nəsə eləmək lazımdır. Ya vuruqlarını ayırmaq lazımdır. İndi baxır da sual.
Gətirək qoyaq yerinə heç nə. -3, 2 vurulsun x-in kvadratı, -3-ün kvadratı. Sonra burada da -3, deməli, burada olacaq 9. 2 9-un da 18 eləyir. Cavab olur 21. Belə. İndi baxaq görək fərqli sonra nə var burada. Bir də özün də baxa bilərsən. Məsələn, sual verə bilərsən. Deməli, məsəl üçün, baxaq 22-ci suala. 22-ci sualda limit x yaxınlaşır 0-a. Kök altında 1 üstə gələk 9x çıx 1. Burada da olsun 9x. Bax, aparıb 0-ı x-in yerinə qoyanda məxrəc nəyə bərabər olur? Məxrəc 0-a bərabər olur da, düzdür. İndi burada nə etmək lazımdır? Burada məxrəc 0 olmasın deyə nə fikirləşirsən? Burada nə edə bilərik? Yaxşı, gəl qoşmasına vuraq. Qoşmasına vuraq görək nə alınır burada. Deməli, sürətin qoşmasına vururuq, hə. Deməli, 9x üstə 1 olacaq 1. Əgər bu cür hə, orada da qoşması var. Əgər hə, hə, burada da 1. Deməli, 9x nəyə vurduq? Plusuna vurduq da, düzdür. 1 üstə gələk 9x, üstə gələk 1. Yəni, gördük ki, məxrəc 0 olur. Fikirləşdik ki, nəsə eləmək lazımdır. Burada da vuruqlara ayırma yoxdur, ona görə qoşmasına vurduq. Gəl görək nə alınır. Deməli, bu yenə də nədir? Müxtəsər vurma düsturudur. 1 üstə gələk 9x çıxılsın 1. Aşağıda da olacaq 9x. 1 üstə gələk 9x, üstə gələk 1. Birlər getdi. Bax, bu 9x-lar da getdi buradan. Qaldı 1. 1 üstə gələk 9x. Üzərinə gələk 1. Hə, indi aparıb bu limiti hər dəfə yazmaq lazımdır. Hər dəfə bax, burada yazmaq lazımdır. Mən indi vaxt baxımından onu yazmıram. Əslində yazmaq lazımdır. İndi gəl 0-ı qoyaq yerinə. Gəl x-in yerinə 0 qoyaq. Görək nə alınır. Kök altında 1 üstə gələk 9 vurulsun 0, üstə gələk 1. Hə, hə. Hə, olar. Belə, cavab oldu 2-də 1. Görsən? Qoşmasına vurduq. Sonra indi baxaq, deməli qayda burada var. Burada da çox suallar var topluda ona aid. Məsələn, 29-dur, 30-dur, 31-dir, sonra 46-dır, 47-dir, sonra arxada 38, 37. Bu sualların hamısı bu qaydaya aiddir. Məsələn, 29-cu sual. Limit x yaxınlaşır 0-a. Sinus 1 böl kök altda 3. 1 böl kök altda 3x. Burada da x. Baxın, bax, bunun cavabı olur 1 böl kök altda 3. Sadəcə bax, bunu götürmək lazımdır. Burada 1-də elə 1 böl kök altda 3-ü 1-ə bölürsən. Elə olur özü. Məsələn, bir dənəsini də yazım, 38-ci sualı da yazım. Limit x yaxınlaşır 0-a. Sinus 4x. Hə, özü olur. Məsələn, burada nətər olacaq? Bir dənə bax. Sinus 2x. Burada cavab nə olacaq? Hansı sualı yazdım? Bir dəqiqə. 38-ci sual. Orada burada 5-dir. Səhv köçdüm, yox. 5-də 4 olacaq. 0,8. Sonra, məsəl üçün, yazaq 46-cı sualı. 46-cı suala baxaq. Limit x yaxınlaşır 0-a. 46-cı sualda.
Sinus 8x. Məxrəcdə də 6x. Olacaq cavab 6-da 8. Yəni 3-də 4. Cavab burada 3-də 4-dür. Aydındır? Sən 51-ci suala baxaq. 51-ci sualda cavab nədir? Ha, düzdür. Düzdür. Hə, indi bir dənə qayda var. Bax bu başlığa aid bir dənə qayda var. Funksiyanın limiti. İndi bir dənə onu da izah eləyim, bunu da bitirək. Hə, deməli ikinci görkəmli limitdir bu. Bayaq baxdığımız birinci görkəmli limiti idi. Yəni hansı? Birinci görkəmli limit bu idi də bayaq baxdıqlarımız. Limit x yaxınlaşır sıfıra. Özü də burada həmişə x sıfıra yaxınlaşır. Sinus ax bx. Burada a bölək b-dir. Bax bu birinci görkəmli limiti idi. Eyni zamanda limit həmişə burada x sıfıra yaxınlaşır. Sinus ax bölünsün sinus bx. A bölək b. Sonra bu tangesə də aiddir, sinusa da aiddir. Belə. İndi baxırıq ikinci görkəmli limitə. Bu birinci görkəmli limit idi. İkinci görkəmli limit nədir? İkinci görkəmli limit. Məsəl üçün, buna aid sual var topluda. Deməli, neçənci sualdır? Bir dəqiqə deyəcəm. Məsələn, 89-cu sualdır. 39-cu sual. Necə? Yəni, bilmirəm hansı sual düşmüşdü, yadımda deyil indi. X sıfıra yaxınlaşır. Bax, qaydadır. Bax, bu yazdığım qaydadır. 1/x. Burada da 1/x bərabərdir y-yə. Bu qaydadır. Bu qaydadır. Bax. İndi gəl buna aid bir dənə nümunə yazaq. Buna aid bir dənə nümunə yazaq. Limit, bu yazdığım nümunədir. Bax, bu qaydaya aid nümunədir. Limit x yaxınlaşır sıfıra. 1 üstə gələk 6x. Burada da belə bir ifadə verib. Bunun cavabı nəyə bərabərdir? Bax. Bunun cavabı nəyə bərabərdir? Y-yə bərabərdir. Bax, burada 6 var. 6. Burada da 2 var. Bura işarə qoyaq. Bax, bunlar. 6 vurulsun 2. Yəni y üstü 12. İndi başqa bir nümunə də çəkəcəm buna aid. Başqa bir nümunə də çəkəcəm buna aid. Bax bir dənə bunu. Görün başqa bir sual var topluda buna aid. Topludan yazın. Neyse topluda hələ ki var. 91-ci sual var. Gəl 91-ci suala baxaq. 91-ci sual bax buna aiddir. Limit x yaxınlaşır sıfıra. Bax qayda ilə gedəcək. 1 çıxılsın 5x. Üzəri də 1/x. İndi görək bunun cavabı y-dir. Dəqiq y-dir. İndi necədir? Buna baxaq. İndi bir dənə özün bax, qaydaya bax, suala bax, nümunəyə bax. Ondan sonra izah eləyim.
91-də cavabın soruşur da. Bax bu ifadəni verib cavabın soruşur 91-də. Bax burada neynədik? Bir dənə bu nümunəyə bax. Bu nümunəyə bax. Neynədik? Bax altını getdik yazdıq üstünə. Bir də buradakini yazdıq da üstünə. Bax bunları. Burada da neynəyəcəm? Bunu yazacağam. A salı y üstü -5 cavab D bəndidir. Qaydadır bax bu. Elə bil ki, bir buranı, bir də bu hissəni də gətirib yazırıq üzərinə. İşarə də nədirsə onu götürmək lazımdır. 90-ı da yazaq. 90-cı sualda da indi sən bu qaydaları öyrənməlisən. İndi mən bunu deyirəm, gərək bunu öyrənəsən. Hə. Yəni bunu sadə dildə izah eləyirəm mən sənə ki, bunun cavabı onsuz da y-dir. -4. Məsəl üçün ki, bunu mən 3 eləyəcəm. Onda belə olacaq. Bildin? Hə, bir də ikinci bir qayda var. İndi onu da gəl izah eləyim. Deməli, ikinci görkəmli limitdə bu qayda ilə yanaşı bir dənə də qayda var. Gəl onu da deyim. Bax, bu da qaydadır. Dairəyə alıb burada göstərirəm. Bir dənə dəqiqəni mənədir. Limit dəqiqə neçədir gör. Aha. Burada qayda nəyə bərabərdir? Burada qayda y-dir. Burada cavab belədir. İndi gəlin buna aid bir dənə nümunə çəkək. Limit n yaxınlaşır sonsuzluğa. Belə yazaq. N üstə 6 n. Burada da olsun n bölək 6. Deməli, limit n yaxınlaşır sonsuzluğa. 1 üzərinə gələk. N-i ilə böləndə 1 eləyir. Burada da olacaq n. N böl 6. İndi davamı nəyə bərabər olacaq? Bax. Deməli, burada yenə də y-yə bərabərdir. Yenə də y-yə bərabərdir. Burada, bax, 6 bölək 6 olacaq. 6 bölək 6, o da bərabərdir y-yə. Bax, bunları götürdük. Bax, buradakının məxrəcini götürdük. Buradakının isə, daha doğrusu, burada sürəti götürdük, burada məxrəci götürdük. Aydındır? Gəl indi baxaq 39-cu suala. 39-da. Deməli, limit n yaxınlaşır sonsuzluğa. Bax, bu cürdür sual. Limit n yaxınlaşır sonsuzluğa. Hə, hə, x. Bax, cavab nədir? Y. İndi diqqətlə qulaq as. Deməli, burada neynəmək lazımdır? İndi burada bir şey var ki, hə, x-dir da burada. Hə, indi burada nə fikirləşirsən? Bir dənə qaydaya da bax, nümunəyə də bax. Gör burada cavab. Burada cavab y üstü -5 olacaq. Niyə? Çünki bura 1 deyil. Hə, düzdür. Özdəki, bax, bunu bölürsən, ha. Bax, içəridəki, bax, buranı bölürsən buna. Bu funksiyanın limitinə aiddir. Burada birinci görkəmli limit var, bir də ikinci görkəmli limit var. Bu ikinci görkəmli limitin qaydasıdır.
Bax, gör hansı mötərizənin içində olanı qüvvətin məxrəcinə bölürük. Gəl buna aid bir dənə də sual yazaq. Burada buna aid sual çoxdur əslində. Məsələn, 84-cü sual var. 84-cü sual. 84-cü sualda limit, özü də burada sonsuzluğa yaxınlaşır olur. Ha, gərək bu qaydaların hamısını öyrənəsən. Deməli, yaxınlaşır sonsuzluğa. 1 üzərinə gələk 13 plus x bölək x. Bax, qayda necədir? Y. Nəyi bölürdük? Mötərizənin içərisindəkinin sürətin bölürdük buna. Cavab olacaq nə? Y üstü 13. Bu qaydadır. Başa düşdün, gör.